Salamlar, xoş gəldiniz kanalıma. Yeni bir vlogda xoş gördük hər birinizi. Yeni bir günə səhərlə başlamışıq. Artıq bizdə də havalar isinib nəhayətçi. Hətta deyərdim, Azərbaycanın istiləri gəlib. Bayırda çox istidir. Səhərlər günəş bu otağımıza düşür. Belə suluyuruq. Köhnə yorğan üzüdür. Onu suluyub gecədən asırıq ki, pəncərənin başına. Nəmiş qalsın ev. Kondisioner işlədən deyilik. Pəncərələri açıq qoyuruq. Vurmuşam, yenə xəmir. Uşaqlar pizza istədilər. Evdə az biraz pendirim var idi. Başqa şeylər də var idi. Pizza üçün uyğun. Dedim, qobel xəmir hazırlayım. Həm pizza bişirərəm, həm də bir dənə də ət piroqu bişirmək istəyirəm. Sizlə paylaşasıyam. Xəmirin tərkibini bir dəfə pizza resepti aydın şəkildə həmişə hazırladığım pizza vlogumda var. Həmin linki də ataram sizə və bu xəmirdə də istifadə etdiyim əzaqları sizə ataram. Pizza xəmiri bu qayda ilə həqiqi hazırladığım həmin linki ataram, baxarsınız. Çox gözəl əla alınır. Bu xəmir də deyəsiniz belə qarışıqdır. Bunun içərisində mən ətirli olsun deyə qara istiot, belə çəkmək istiot səpmişəm və duzunu əlavə bir də bunun içində qurular var. Reyhan qurusu, oregano qurusu səpmişəm. Nədir? Petruşka, cəfəri qurusu səpmişəm. Ətirli olsun deyə pizzamızın xəmiri. Mayalı xəmirdir. Bunu yoğurmuşam. İndi qoyasıyam bunu. İsti bir yerdə qalsın, qalxsın, acısın. Ətdir, baxın, qoyun ətidir, mal əti də olar, çörpə ətdirsə. Belə nazik-nazik doğramışam, xırdalamamışam, sadəcə nazik doğramışam. Baxın, belə nazik-nazik doğramışam. Burada toyuq ətdə götürmək olarmı? Olar. Qoyun hələ ki, bu bir qırağa hazırdır. Bir də qeyd edəyim ki, əti duzlamışdım. Duz, istiot, qəşək vurdum. Bir də soğanların doğradım. Soya sosu üstünə səptim, qoydum bir kənara, 2 saat heç olmasa qalsa yaxşı olar. Mən evli pizza ilə piroqu qarışıq edirəm, yəni bir xəmirdən həm pizza, həm də elə piroq kimi, yəni ətlə eləmək istəyirəm. Bir növ ətli pizzaya oxşuyur. Üzərinə pomidor tomatıdır, su ilə qatmışam, keçirəm bundan. Pomidorun öz şirəsində olan pomidor. Qış üçün hazırlıqlarımızda hazırlayırıq, hansı ki, həmin ondan da istifadə eləmək olar. Dediyim kimi, pizzanın linkini atasıyam, həmişə hazırladığım. Ona görə daha ətraflı göstərmədim bu hissələrini. Sadəcə pizza hazırlayasınızsa, xəmiri nazik götürsəz daha yaxşı olar. Nə qədər nazik olsa, o qədər dadlı olur pizza. Mən burada biraz qalın götürdüm, tez bişirib qutararam deyə. İki dəfəyə bişiririm, həm piroqu, həm pizzanı. Həm də banu üçün, banuşum qalın istəyəndə çörək kimi. Biz istəmirik qalın. Göbələk səpirəm üstünə, zeytundur, pomidor, çeri, kalbasadır. Belə evdə olub qalanlardan üzərini yığıram. Pizzanı verəm bişməyə. Keçən dəfədə bir iki nəfər yazmışdı ki, pizzamız niyəsə quru alınır, yaxşı olmur, yaxşı acıdığına baxmayaraq. Pizzanı 15 dəqiqə ərzində bişirmək lazımdır. Yəni, sobanı cür eləyin, 200 dərəcədən aşağı olmasın, 200-220 dərəcədə. Soba qızandan sonra verirsiniz bişməyə, 15 dəqiqə müddətində ən uzağı, məsələn, məndə 12 dəqiqə hazır olur. Bişməlidir. Elə bil ki, təndirdə bişən kimi effektlə, yəni tez olsun, qurumasın xəmiri. İndi də üzərini belə ətli soğanlı qarışımdan keçib qoyuram bişməyə. Görürsünüz, bunu da xəmirini biraz qalın götürmüşəm. Ona görə sobanı dərəcəsini, yəni normal pizzadan biraz azaldaq ki, harca 180 dərəcə xəmirimizin içərisi də yaxşı bişsin. Çünki hündür xəmirdə çörək kimi olasıdır. İçərisi də yaxşı bişsin. Yəni, nazik, normal pizza bişirəndə cür, amma belə qalın çörək xəmiri kimi götürsəniz, 180 dərəcədə qoyun. Bir də yadıma da olmuşkən deyim ki, həm pizzanı, həm piroqu bişirib sobaya verərkən üzərinə duru yağ gəzdirin və yaxud elə ətinə qarışdırın. Duru yağdan belə 3-4 qaşıq gəzdirin. Pizzanın bölümü mən qopartdım. Baxmaq istəyirəm ki, bişdi, çünki xəmirin qalın götürmüşəm. Banuşum belə xoşuna gəlir, çörək kimi bizim heç gəlmir, amma ona görə belə götürmüşəm, piroq kimi.
Bunu da bu ondan daha nazik oldu. Ət piroqumuz elə bu pizzaya oxşadı. Bunu da üzərinə tüngüt səpmişəm. Biraz da səpim xoşumuza gəlir belə. Qoyuram bişməyə. Bu ət piroqumuz çox ətirli alındı, sulu alındı. Sırıldı. Soşna. Bu kartof orası istedi dedi. Mən kartof yanıma düşüb. Mən də qızartdım. Bu da pizzamız. İkinci balıca piroqumuz. Bunda cöbələklər qalmışdı. Pizzadan 10 cöbələyini de bunun üstüne yırdım. Belə çox sulu. İndi çəkərəm. Baxarıq. Neçə əmsən bana? Ne güzeldir. Sen bütün günü yerde oturmuşsan, her yer kraskadır, boyadır, sudur, stakandır. Resim. Resim eser işlemişsin. Da kras. Ne çaymışsın? Svitoçki. Yedirakli pistoçki. Ne renk dedi güller? Toçki. Ne renk dediler? Ne tadı bana onun şey, çektiği güller? Değer her yeri boyamağına. Değer. Sağ ol, geçekti. Aferin. Bana aferin. Biz pariyadık adı saçı meyliyorsun. Bakın. Biz pariyadık da öyle bardaktı. Bak. Sakan, sular, boyalar, kraskalar. Tadı ya da o samacı. Bak. Samacı. Hamısı geçekti. İndi yığışdır, düşək həyətə. Hardasa saat 6 olar. Həyətə düşmüşəm uşaqlarla. Hələ evdə bir düşü qutardım. Yer yığır. Dükçəklər zədə biraz düzəltdik. Qızlarım sildilər. Banu xanım qabaqda deyib asını, asını. İstidir hava. Nəyəcəsə Moskvada yaydı. Bir iki həftə yay olasıdır deyirsən belə getsə. Həyətdə yaman havasızdır. Dedim qızlar həyətdədirlər. Biraz yazaq. Uşaqlar. Privet. Uşaqlar deyici daxmışı gəzməyə. Görüm qonşular nə havadadırlar. Anası. Qızlar hamı evdə iş görüb yorulub düşürük. Sonra həyətdə gəzmək istəmirlər. Yazıqlar. Deyirlər ki, həyətdə də olsa sakit oturaq. Gölün qırağına gediriq. Rəvanə xala bizə qarpız gətirdi. O gün piknikə gətirmək yadından çıxdı, qarpızı gətirdi gölün qırağına. Hanı bağını? Nə qoydun sunkama? Çepka yer yoxdur da, bağını. Bacım, bacım veli knikı. Mən tutum. Mənim? Nə qədərdir? Qovçiləcəm. 13 tisəç. Dəbiyon mu 30 tisəç. Da? İnşallah. Spasiba. Alı tı 100 tisəç. 1 milyon. O da böyüsün, abunə olsun. Çəkirəm. Salam, axşamınız xeyir. Nə təhsiz? Geri. Şey yaptım. Rəvanə xala qarpız yeməyə. Deyirəm, o piknikə gətirməyən qarpız da unudulmuş. Görə xarab olmayacaq məsələn. Hamısı unuda bilər. Hamısı hər şey unuda bilərlər, amma qarpızı biz əgər o şey yeməlisə, bu da bir yeməli. Bu çünki heç belə vaxt olmaz. Bu gün cəlb eləcək. Dedə xisləndirək ki, xarab eləmirsən deyə bizi çağırırsın. Yox, hər qarnımızı yığırıq. Şəkil, yox, şəkilləri az bu video çəkir. Bizi deyirlər, deyir ki, şəkil çəkirox deyir, hamı qarnını yığsın. Kimdir də o, o deyən, kimi rəli sürdü? Bu kimindir mi tutalıram? Kimin ideyası? Sevanay da ideyası da ki, şəkil çəkirdə qarnınızı da var, yox, onun ki, qarnınız qəşən düşsün. Biz onun zaman kim kimi qızlar? Sevanə ilə inşallah sentyabrın başında videoda çıxmaq olmaz. Qızlar, bunlar hər gün səhər səhər qaçırlar. Mən eşidən bunlar hər gün səhər səhər qaçırlar. Amma qaçıb başa gələ bilmərəm. Yox, hər gün səhər səhər yox, sentyabrdan inşallah. Yəni getsə sentyabr ayına. Biz işləyə bilmərəm.
iş olur. Faktiki olarak Afrosuna bak sorsak meşededir. Səhər 9'da meşeden bize mesaj atır. Şekil atırım. Şekil atırım. Bizi soyuqlara gedirəm. Halaldır valla. Qarpızı kəsin. Qarpızınızı kəsəy baldı. Kəsirib bir dəqiqə qarpızı kəsib yürür. Rəşidlər qonaqlıqdadır. Rəşidə şeydədir qonaqlıqdadır. Hardasa indi gələcək gəlməyin amma qarpızı satmayacaq. Yazmısan? Yəni satmaz gəlmişdi. Ha, getmişəm görürəm. Bir dəfə mənə zəng eləmişdi. Dedi ki, şeydəyəm nədə. Hələ gəlməmişəm qonaqlıqdayam. Orda qarpızı yeyirəm. Gəl elə qarpızsız. Bizi qoy get. Gəl. Ey bir orada qarpız yeyirdi o da. Kapıdan görüntüsüz de vursun soruşa. Ha, bay çöldədilər. Ha, ha onlar da çatdı da həyət evidə. Ha, daçmış. Hansı harda buralarda yaxında? Ay qız, bu videonu bir gün çəkirəm, başqa gün qoyuram da, bir gün, 2 gün sonra qoyuram. Axı 2 günün videosu da qarışıq olur. Dünənlərimdə vlog düzəldirəm. Banu səhər, deməli vlogda həftənin 5-idir səhər Banu qoymuşuq bağçaya. Mən də düzəldirəm yemək videosunu düzəltdim. İndi başlamışam şey eləməyə. Durdum da telefonu vlogu yarımçıq koydum. Dedim biraz qablar var, onları yuyum da onu eləyərəm. Bir de baxıram saat 6'dır. Dedim ay Banu baxçıda qaldı. Vlogda Banu baxçıya qoymuşam. Elə bilirəm Banu baxçıda da. Tez-tez aynımı giymişəm bu yazdı. Qapıdan çıxdım. Mama hara gecirsin. Deməsə də yavru olmuşdum. Baxçıda deyəsi idilər. Konkret bağlanır bu vlogu. Banu Qumralla həyətdə oynayır. Banu Qumralla. Elə bilmişəm ki. Banu baxçıda da. Bunu da yavru olasıydım. Axrana yanında deyə Banu önce tutmağa gəlmiş. İndi qonşunun başı toz oldu bax YouTube-dan. İndi yeməkdə də suşi qoymuşam. Rəsul evə gəldi. Deyirəm acından deyirəm baz baş bişirəm. Nə baz baş suşi hara getdi? Bu YouTube başımızı qaralayır. İndi bunu da 3-4 gün sabah piknik videosu paylaşıyorum. Sonra gələn dəfələrə qalasdı. Onda da indi çaş baş qalasdı. Bu cür əşdardan çıxdı. Deyəcək qarpısımızı yiyək vaxtında. Zilizay. Bu rəvanə bir dənə qarpısı 6 qabaqda. Bizi orada Nura fırladır, orada Nura. Orada kəsmirəm, buraca dağ, burada kəsmirəm, oraca dağ. İndi də deyir ki, gölün o üzünə gedək, orada kəsəsiyəm. Bilmiyorum, qızıldandır deyirsən onun qarpısı. Mənim balalar böyük, de balaca balalar var idi. Mən heç çəkə bilmədim, haç yağış yağdı. Nə boyda oxdular? Hə, onlar da öyle balalar. Biz bu üzdən keçirik bu üzə. Burada metromuzdur. Metro yaxındır, yəni 10 dəqiqə evimizə. Tuvalet? Ana, baxın. Nə qəşəng çıxdı. Bu rezin kanım. Rəvan gətirdi bu mənim. İri iridir deyə, hə? Qəşəngdir. Azərbaycanda öküz ürəyi deyirlər, nə deyirlər? Hmm, Azərbaycan. Gilas. Qarpızımız qəşəng çıxdı. Qarpızımız necə çıxdı? İyi gəlir qəşəng. Rəvana xala bu bizi göz bəbəyi kimi saxlayır ki, gördün neçə gündür. Həmən qarpızı Nə tərdir qızlar? Hı, bu da cilaslar yiyir. Bir de cölesi yok, kurtarmısa. Sonra gitmeyin, maşın yoldura. Sağ ol. Bir kız aldı, ayrı bu. Arabi almadı bu. Şirin almadı. Şirinleri getirdim onları eve getirmeye. İspet etmediniz. İçinde bir iki de. İslam. İslam. Taktanın üstüne gelin. Götür. Götür. Bak çok mu tadlıdır. Çörek de var. Pendirden çörek de var. Allah Pendirimiz de var. Kendi ap havası yaratmışızla. Pendir karpuz çörek. Pendir çöreği. Ne çöreği de? Pendir. Bebe. Daha akşam yemeğime ruh. Kendi çöreği de.
Ne terer gün? Bir. Güzde. Şimdi bu haran karpısıdır. Bu Moskva'da karpuz bitmediğine göre yani bitirmir ox diye. Haran karpısıdır bu? Bu İran. İran'ın? Gözler. Devane. Sabrabat'tan karpuz göndermirler. Gönderdiler, gelip fıçıklı da var. Hakikaten. Şimdi siz oradan da karpuzdan çekiliyorsunuz ha? Şeyin karpuzlardan. Her gün sarafatsız. Sabrabat karpuzla meşhurdur da. Ne cür deyirsin? Onun için de Sabrabatlı kız biz için karpuz kesir. Bilinir de, yeri bildirmeli. Teması. Ben de size kışta şeş alvası diyeceğim. İnşallah. Ay dedem. Öz teması. Bu kanun ömürsün çıkalım. Çekil şey göz diyeyim ne diyeyim. Kışı göz diyeyim. Ay cür. Şeş şeş alvası getirecek. Biz ölen şeyler okşuyoruz. Oh my God. Koy içimizde bir ümit yaşasın da, halva ümidi, karpuz ümidi, neyse tutum yaşamak lazım. Ama yaşasın. Koy kabına da kuzum. Timur gel. Timur. Bak. Karpuzu kesirem. İran. Bu da sübutumuz. En birinci karpuzlar İran'dan gelir bura. Karpuz keserler. Tez gelmişti Azerbaycan'dan. Ele karpuz idi ki, bal, bal. Yedicə yemir doymaq olmurdu. Bu İran. Birilisi yaxşı qarpız oldu. Birilisi may ayında Rəsul Türkiyəyə getmişdi. Hələ onda Azərbaycan qarpızları gəlməmişdi bura. Türkiyədən qarp gələndə samolyotla yolda zəmbilin yox idilər, gördülər iki dənə qarpız. Bakarsan. Razı beni çiçen dışarısın diye. Merhaba, oradan Cemal Türkiye'den paşpaz da karpıyla. Bu karp nasıl yiyorsun? Bal bal tazı çatmıştı. O karpuz. Karpuz çatmıştı. Ama lezzetliydi de, değerdi çatırmayla. Özü yiyici götürür. Ha, karpuzu bırakmayıp eve yemeği yapardı. Üç tane karpuzunu arastı Moskva'da. O boyda karpuzdan niye koymuşsun kaşına? Geçe çamadanlar olur ya teçerli. Onlar da cahitli de açıp bakırlar, orada yoklayırlar. Orada değil kasada bakıp inanmadılar. Yumbur yumbur. Komşum da galiba. Orada ne pazarı kalitte ünlü yazık. Onda YouTube yok. Şey, çekip koyup koyardım YouTube'a. YouTube olsaydı baklardı. Şimdi bir karpuzu yedim. Na tamam. Bir yaş oldu. Bu şu iki yaşa gelir. Hele bir tortu yememiş. Gözlüğü yürüdü. Ay ki yadından çıkmasın. Yaxşı. Her defa diyeceğim o şeyde kanalda. Her defa. Sen ballı tort istedin. Ballı. Ben çekindim ve onu pişirmek istedim. Pikirka gidende. Gördüm ki balımız yoktu. Ben derim ben sana bir anlayacağım. Geçek balım yok idi. O bir balının da hoşum gelmiyor. Siz tadı gelmeyen de balın. Var balın. Var balın. Balın var. 4 kore kaşığı bal lazım. Yaxşı gelende. Yok her gün zarafatsız. Elə bilmişim evde var. Gördüm bankandı. Bir de daha resepti değiştim. Başka şey yapacaktım. İndi balla tort pişirəsəm inşallah. Axı ki yeməmişik də, bir yaxşı yeməmişik. Ay yesin də, elə bir dolasın. Görün qırağında, bu görün qırağında demişdi ki, Agün sağ olsun, qızlar hamısı yığılsın, tortu pişirəm, yiyəlim. Mən elə bildim sən xəstəsən, YouTube-a da baxmırsan. Sən demə baxmışam mı? Baxmışam, baxmışam. Yaşda, demişəm, sözlə qızdan çıxdı. Gözlüyüm də. Sözlə. Nə, qarpısı gətirib burada yerdə uçur. Bura? Bura? Ne o bura yolun qırağı da axı, ayıbdır. Bu da çayını tək qoyasın. Bu gün su çıxmır niyəsə? Bu gün su çıxmır quyda. O gün su çıxırdı uşaqlar oplandıqca. Geçek farklı brantası saldılar bu oyunu. Bana, Revan'la hoplandı ha, bana, bana. Bana, hemen çıkart dışı ta çok bana. Karabay.
Bura elə bir çimərlikdir, bir də dənizi yoxdur. Qumu da var, hər şey var. Bütün qızlar açıldılar orada. Bura qonşu məhlədir, bizim binalar uzaqdan görünürlər. O tərəfdən gəldik biz bura. Deyil, o quş çəkim hamısı. Millət var. Bizim həyətdə bu qədər insan çıxmır həyətə. Ya da çıxır, hamısı gəlir bura, arabana. Bizim burada yaşayanlar da çoxdur, binalarda yaşayan çoxdur. Şurası da ki, bizim binaların qəşəb balkonumuz var, şüşəli. Burada balkonda yoxdur. Amma burada yaşayanlar bizdən daha çoxdur. Halbuki bizim evlər birinci satışa verirdi. Maraqlıdır. Banu! General kapatmış. Yatan vaxtı, Banu. Yatan vaxtı. Bana ora niye çıkmışsın? Bana vremya pridiyorsun. Bu yüzeyle tabiyetim. Niye çıkmışsın ora? Kameraman, хватит. Хорошо, до завтра. Сейчас упадешь, я не буду. Ловить тебя. Ay, Banu. Vlogu daha sonlandırmaq istəyirəm. Sağ olun ki, bir vlogu daha izlədiniz. Bəyən düyməsini basmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Hələlik. Yox, sağ ol da. Qumrala bax, qumrala bax. Qış paltarı ilə yatır bu da. Qış pijamasını giyin.